Şəkərli diabet xroniki bir xəstəlikdir. Müasir dövrümüzün ən geniş yayılmış qeyri-infeksion xəstəliyidir. Şəkərli diabet mədaltı vəzdə insulin hormonunun çatışmazlığı ilə əlaqədar, insulin hormonunun mütləq yetərsizliyi və yaxud da təsirində olan defektlərə bağlı insulin rezistentliyinə bağlı qan şəkərinin yüksəlməsi ilə əlaqədar bütün mübadilə proseslərinin karbohidratı, yağ, zülal mübadiləsinin pozulması ilə gedən xroniki polietioloji, yəni çox səbəbli metabolik xəstəliklər qrupudur. Şəkərli diabetin çeşidli tipləri vardır. Bu, hazırki dövrdə dünya statistikasına görə ən geniş yayılmış bir xəstəlik olub. Dünya əhalisinin hazırki Beynəlxalq Diabet Federasiyasının verdiyi açıqlamaya görə 11 nəfərindən biri planetimizin diabet xəstəsidir. Təxminən 422 milyon diabet xəstəsi olmağı bilinməkdədir. Bizim respublikamızda 200 mindən yuxarı diabet xəstəsi rəsmi statistika qeydiyyatdadır. Amma dünyada diabetli xəstə qədər diabet riski daşıyan insan var. Artan statistika bu xəstəliyin daha da genişlənməsinin sayının artacağını proqnozlaşdırmaqdadır.